Salam izleyiciler, demeli bugünkü video Kitayski kırmızı muravi idi. Yani muravi yağ yiyir, tüstülüyür. Yani səbəb nədir? Məhz bu barəsində məlumat vereceğim. Demeli video iki hissədən ibarət olacaq. Birinci hissə artıq çəkilir, ikinci hissədə yani sonradan yani təqdim olacaq. Video bir de yani biraz çox danışıram yağ barəsində, biraz məlumat veririm. Ona göre de birinci videoda çox danışıram. İkinci videoda ise yani gördüğüm işleri yani size təqdim edeceğim. Yəqin ki size de maraqlı olar. Belə de çok da videonu uzatmıram. Hem meşgul olduğu kimi yine de keçe esas meseleye. Dediğim kimi hemen Kitayski muraviydi, kırmızı. Yani 200 kubluqdu. Yani ikili gedir. Çox ikili deyir, yani bilmem ikiyüzlü deyir. Yani aslında bu ikiyüzlü gedir yani. İkili, 200 kubluq. 200 kubluq mühərrikdir. Probegi de gördüğünüz gibi budur. Yəqin ki işləyir. Deməli bu mühərrikə normal yağ tökülməyib. Yani öz yağı var. Öz yağı tökülmədikdə yani mühərrikə ister istemez diğer yağlar qızanda keyfiyyətini itirir. Yani yağlığını itirir. Yani ve başlayır dəmir yiyinti verməyə. Yani kolçalar, giliz, özü, silindir yiyinti verir. Yiyinti verdikdə porşun içeride boş olur ve alttan yani təziklə gələn yağı kaldırır yuxarı yani porşunun başına. Vəssalam, oradan da tüstülür ve yağ yiyir. Ona göre de yani bu vəziyyətə düşür. Deməli indi mən onu açıp göstereceğim size ve ondan qabaq demək istəyirəm ki hansı yağı tökmək lazımdır. İndi mən onun qutusunu size təqdim edeceğim. Yəqin də sizin də yəni sizdə də yəni bu cür qırmızı muravi varsa Kitayski məhz həmən yağdan töksəniz daha yaxşı olar. İndi mən o yağı sizə təqdim etmək istəyirəm. Deməli həmən yağ budur. Opet 4 taqlı onun 40-a. Gördüyünüz diğer muravilər yəqin ki görsənir. Köhnə model muravilər onlar 2 taqlı gedir. Bunlar 4 taqlı gedir. Ona göre de bunlar için yağ məhz budur, 4 taqlı. Deməli bu yağlar həqiqətən çox super yağlardır. Şəxsən mən özüm bu yağdan istifadə edirəm. Heç bir yani problem yaratmır. Nə də mühərrik yağ yemir. Yani yağ yemir deyəndə ki mühərrik saz vəziyyətdədirsə yağ yeməyəcək. Ya mühərrik dediğim kimi bundan qabaq zibilli deyə nə bilim lazım olmayan mı deyim. Yağlar tökülübsə, gilizdə, kolçalarda yinti varsa, məhz bu yağdan da töksəniz yenə yinti olacaq. Ona göre de, eğer təzə almışsınızsa, bu maçketi deyə, Emura deyə, təzə almışsınızsa, təzə alan gündən məhz bu yağdan tökürsüz. Dediğim kimi, onun 40'a 4 takılı. Tökürsüz və sürürsüz. Yani bu yağ yüksək temperatura dözür, yəni yüksək temperaturda su vəziyyəti dönmür, öz yağlığını itirmir. Ona göre de yani bu yağdan töksəniz daha yaxşı olar. Yani mən özüm bunu tökürəm. Öz kırmızı, daha doğrusu qara sniperə. Məndə iki təkərli sniper var. O da 4 taqlıdır. Şəxsən mən bunu tökürəm. Mənə lazım olan yerlərə də gedirəm. Yani heç bir yani yağ yemə söhbəti olmur. Sadece vaxtı keçəndən sonra onu dəyişmək lazımdır yağını. Yani mən bunu tökdüm, yaxşı yağdır, bir de Allah bilir nə vaxt dəyişəcəm, öyle şey yox. Yani her şeyin öz vaxtı var. Şupunu çıxardırsınız, yağ şupunu, burada da var gördüğünüz gibi. Yağ şupunu çıxardırsınız, elinizle yoxluyorsa, qaradırsa, yağlı yoxdursa yağda, onda yağı dəyişmək lazımdır. Neyse, yağ qədər məlumat budur. Və biz bu mühərriki sökəcəyim. Sökəcəyi daha doğrusu. Sökəcəm bunu. Və açıb içeride yani Porsche'nin kolçaların vəziyyətini size təqdim edəcəm. Artıq demək olar ki, böyür plastmaslarını, sideniyasını, bakını, karbüratörü, buluşları və qalıqqanın qapağını açmışam. Namusu buradadır.
İndiyse kalıp üstü sesi açmak ve içeride neler var onları bir demek. Demeli bunu da açtım. Gördüğünüz gibi kalıbka açılıp central nitulkalar da öz yerindedir. Ve Porsche'nin yani oynamalı değil. Yani görürsünüz. Bilmiyorum düzdü elimde yırgalanır. Afşin görürsünüz de yani. Yani Porsche oynamalı değil. Sırf bu Kitayski murabiylerde yani fark yoktu. İster bu Kitayski murabiy olsun ister indiki yani teknikalar olsun klapanlı dört taklı. Hamısında yeni sistemdi. Eğer Porsche lifti varsa bir bağlaca hardasa bir bağlaca olabilir yani. O yan bu yan tahminen bir lezva kanlıktı. Ondan artıqdırsa yani o yağı yiyecek. Yani bunlarda yağ yeme yani problemi. Gilizi yani diametre diye. Bu giliz. Diametre yani yiyilende başlayır yağı yukarı vurmağa ve Porsche onu yandırır. Gördüğünüz gibi üstünde nagar var. Ve görsenir. Bütün nagar yani bu yağ yiyir. Giliz yani büyüyüpse başlayacak yağ yemeye. Ben bunu ikinci de təmir edirəm. Nəyə görə? Nəyini təmir edirəm? Birinci səfər yani yağ yiyirdi, sahibi getirdi. Söktüm dedim ki yani bunun gilizi yiyilib. Həqiqətən yiyilmişdi bunun gilizi. Mən dedi ki yani bunun başqa variantı var mı? Dedim kolçalar taxa bilərik ama inanmıram çox çəksin. Dedi eybi yoxdur. Kolçaları dəyişək. Kolçalar xarab olandan sonra tam yenə yağ yiyisə onda yani silindir, Porsche'nin təzə dəyişəyidir. Belə deyildi. Kolçaları taxdıq. Yani yiyinti var idi. Yeni deyirəm. Gilizdə yiyinti var idi. Kolçaları taxdıq. Təxminən bir aya kimi sürdü. 25 gün bir aya kimi sürdü. Başladı təzədən yağ yeməyə. Çünki bir ay 25 gün kolçonun şotu ilə yani bu texnika sürüldü. Bir ay 25 gün keçəndən sonra olabilsin 15 gün sonra yesin. Nə bilim, belə də olabilsin 5 gündən sonra yesin. Yani ümumiyyətlə bir ay çəkir. Çox yiyilibsə yani gilizi bir ay çəkir. Yox, az yiyilibsə onu bilmirəm nə vaxtda kimi çəkər. Option bunu yani koltuklarını dəyişdi. İndi hal-hazırda bitdi dedim olar ki bir ay bitdi və başladı tüstüləməyə. Ona görə də indi mən bunu açmışam, sizə təqdim edirəm. İndi mən onun içindən gilizi, daha doğrusu silindir portion çıxardıb yenə ətraflı tam yani sizə məlumat verəcəm ki nədir, nəyə görədir. Deməli belə, istəyirəm ki yaxından bunu sizə təqdim edeyim. Gördüyünüz kimi kolçadır. Məsafəsi çoxdur. Yəni, hər iki kolça da eynidir. Eyni vəziyyətdir. Yəni bu əslində bu cür olmalıdır. Ağız-ağızı dəyməlidir bu qaydada. Amma deyil. Bunu həm də Porsche-dən də yoxlamaq olur. Yəni ki, giliz əməli baş deyilib. Düzdür, burada kamerada o qədər də bilinmir. Bəlkə də bilinir. Bu hissədə. Bunu yəni əllə də hissələm olur ki, yəni bu şey ilişir. Yəni bunun yağ yeməyin problemi yəni budur. Giliz yəni boş olanda başlayır oradan yəni yağı sorub yuxarı gətirir və yanır. Və başlayır tüstülənməyə. Yəni ki, aydın oldu. İndi təzə silindir portion gətirəndə təzə necədir, köhnə necədir, onları yəni sizə mən bir-bir göstərəcəm. Option belə, yəni video 1-in sonuna çatdıq. Düzdür, bu video mən biraz mən fikrimcə mənasız oldu. Niyə mənasız oldu? Yəni həddən artıq çox danışdım orada. Ona görə yəni mən belə düşünürəm, yəni öz fikrimi deyirəm. Yenə də mən nasıl olsa yəni ən azından sizə məlumat verə bilirəm. Səhv etmirəmsə. Ona görə də biraz çox danışdım. İndi qismət olsa növbəti videoda video 2 olacaq. Yəqin ki siz də bu videonu gözləyəcəksiniz ardını. Mən də bacardığım qədər yəni
Eğitim şu nasıl yani takdim edeceğim. Hele ki bu kadar. Kanalımıza abone olmayı unutmayın. Ve like düğmesine de basmayı unutmayın. Her bastığınız düğme yani 5 kat ileri yaparır. Yani benim YouTube kanalımı. Ve ben artık izleyiciler yani görürken yani bu cür kanalım var. Hoşçakalın hele ki bu kadar. İnşallah nöbet videoda kısmet olsa görüşmek dileğiyle. Helallik.